Günler zamandakı kimi qan ilə tarix yazan qəhrəmanımız Biləsuvar rayonunun qan ilə tarix yazan igidlərimizdən də biri İqbal Aslanlının mövlud günündür. Allah şəhidlərimizə rəhmət etsin. Allah qazilərimizə şəfa versin. Əlbəttə ki qazilərimizlə bir yerdə şəhidimizin mövlüdündə iştirak etmək üzrə borc verir. Allah şəhidlərimizə rəhmət etsin. Allah cəmi şəhidlərimizə rəhmət etsin. Bu mövlüddə bu gün şəhid atalar da iştirak edir. Allah cəmi şəhidlərimizə. Allah cəmi şəhidlərimizə rəhmət etsin. Amin. Kərbəla, sən də bir kəlmə. Allah rəhmət eləsin. Şəhid atalarına başlanmaları deyirəm hamısını. Allah qazilərimizə də şəfa eləsin. Canı ayaqlarım var olsun. Sağ ol. Allah bütün şəhidlərimizə rəhmət eləsin, şəhid atalarının qarşısında baş əyirik. Allah bütün qazilərimizə də şəfa versin. Çox sağ olun. Bu şəhidlər bayrağını nə qədər dəmir solda tutara bilmədi. O elə bir məqama çatdı ki, heç kim olmadı. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Bugünkü Aslanlı İqbal. İqbal, İlqar oğlu. Üçüncü anadan öldüyünü ölümü çəkilir. Burada bütün şəhidlərimizə qarşısında baş əyirik. Sağ ol. Sağ ol. Çox sağ ol. Var ol. Sağ ol. Azadəm, gələn ağlarım var olsun. Şəhid ruhlar qarşısında baş əyirik. Bildiyimiz kimi bugün İqbal Aslanlının mövlududur. Bir şəhid atası kimi sən də. Allah sizdən razı olsun, Üsal qardaş. Bəli, biz bu günləri Aslanlı İqbalın doğum günü deyirik. Allah Teala onun cənnətdəki doğum günü mübarək eləsin. Bütün şəhidlərin məkanı cənnət olsun. Allah Teala qalan gənclərimizə bütün şəhidlərimizin ruhları kömək olsun. Amin. Allah cəmi şəhidlərimizin məkanı cənnət olsun. Amin. Sağ olun, var olun, minnətdar olsun. Allah cəmi şəhidlərimizə rəhmət olsun. Amin. Ağam, gələn ayağım var olsun, ayağam. Allah şəhidlərimizə rəhmət etsin. Şəhidlərimizə rəhmət eləsin. Allah ruhların şad eləsin. İmam Hüseynin ailə salmasın inşallah. Amin. Allah həbslərimizə də, Allah o zabitlərimizə də, döyüş verir olanlara da Allah kömək olsun. Allah xalqımıza, cəmiyyətimizə bərəkət versin inşallah. Amin. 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 Allah şəhidlərimizə rəhmət eləsin. Bugün İqbal Aslanlı mövlududur. Ruhu şad olsun. Allah. Allah yuqarəsən. Allah. Allah köməyiniz olsun. Var olasın. Amin. Amin. Allah rəhmət eləsin. Allah ruhu şad olsun. Amin. Amin, amin. Bugün bildiyimiz kimi İqbal Aslanlının mövlududur. Allah ruhunu şad eləsin. Biz də istəyirdik ki, şəhid ataları da bir kəlmə. Allah cəmi şəhidlərimizə rəhmət eləsin. Allah qazilərimizə şəfa versin. Allah ruhumuzu dayanır. Allah sənə də var eləsin. Allah gələn ağlarınızı var eləsin. Şəhidlərimizə rəhmət eləsin. Qazilərimizə də can sağlığı versin. Dövlətimizin bayrağımız həm qorcaq olsun. Amin. Amin. Allah kömək. Şahanəm sən də. Günlərimizi mübarək olsun balamızı. Allah şəhidlərimizə rəhmət eləsin. Amin. Amin. Dayı. Allah köməyin olsun. Yalçın dayı. Sən də bir kəlmə deyərdin. Allah köməyin olsun. Var olasın da. Kərbəl ay, gələn ayaqlarınız var olsun. Bugün İqbal Aslanlının mövlududur. İstəyərdim bir iki kəlmə sizdə mövluda təbriklər üzrə deyək. Allah
Allah kim? Nurettin da. Canan ağlarım var olsun. Bir gün. Dedi de ben mevzu izdi. Çarpalarım onu izdi. Allah kim? Ben çıkartıldı. Şimdi kapıdan içeri. Kenan Qazi. Allah senin canın sağ olasın. Allah sana şəfa versin. Bugün sen de burada iştirak edirsən. Bir iki kəlmə sen de istəyirdim deyəsən. Allah. Bütün şəhidlərimizə rəhmət eləsin. Allah səni var eləsin qardaş. Sənin üçün burada bütün qazilərimizə Allah şəfa versin. Allah şəhidlərimizə o ailəni göstərsin. Amin. Allah yolunda öldürənləri heç də ölürsən.